Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Esselatu vesselamu ala eşrefil enbiya vel murselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in ve ba'd. Ve Şeyh devam ederek buyurur ki: "Vaddi'u eyyuhel mu'minun vel mu'minat Ramazana bi duaillahi ve suali mağfiratihi." Ramazan ey mümin kişi ve kadınlar, Ramazan Allah'a dua ederek ve bağışlanma dileyerek tamamlayın, vidalaşın Ramazan'la. فَلْيَدُ أَحَدُكُمْ رَبَّهُ بِمَا يَشَاءُ Ve der istediğinizi dua ile, istediğiniz duanı edin Rabbinize. İstediğinizi isteyin. Ve ya'teni bi cevami'id dua ve der itimat gösterin cem dualara. Ve min enfa'iha ve onların en faydalısı da odur ki duaillah en yetekabbel amelehu. Allah'tan dua emellerimizin kabul olunması, Allah'tan emelimizin kabul olunması için dua etmemizdir. Allah'a yalvarmağımız da Allah'tan isteğimizdir. Ve en yubelligahu min rahmeti ve emelehu ve Allah subhanahu bizi öz mağfiretine çattırsın. Fe innel abde la yedri en yutekabbele minhu em la. Çünkü kul bilmir, bende bilmir ki ondan bu emeli kabul olunup yoksa yok. Hayru ma tuhtemu bihi salihat istiğfaru ala vela ve en güzel salih emeller odur ki o salih emellerden sonra istiğfar olunur. O salih emellerin hitamında sonunda Allah'tan bağışlanma dilenir. Biz Allah subhanahu teala buyurur: İnneme yetekabbalullahu minel muttaqin. Allah subhanahu teala mütteqilerden kabul edir. Allah'tan korkanlardan kabul edir. Ve hemse Allah subhanahu teala buyurur ki: Vestagfirillah innallaha kana gafura. Allah'tan istiğfar edin. Hakikaten Allah gafur ve rahimdir. Kana men mada minas selef yectehidun fi itmamil amel. فإذا كملوه ألقي عليهم هم في قبوله وخافوا من رده. Ve geçmişte olan selefler emeli tamamlamaya çalışardılar. Emeli tamamlamada çalışkanlık göstererdiler ve onu tamamladıktan sonra onlara bir hem gelerdi, korku gelerdi ki görəsən əməlimiz qəbul olunub yoksa yok, yoksa rədd olunub. Akhraca Əbu Dünya fi Fadalet ibn Ubeydin ennehu qal. Əbu Dünya'nın Fadalet ibn Ubeyd'den rivayet edir ki: لأن أكون أعمل أن الله يقبل لأن أكون أعلم أن الله يقبل مني مثقال حبة من خردل أحب إلي من الدنيا وما فيها. Eğer bilsem ki Allah subhanahu ve teala məndən bir xardal miskası dənəsi qədər əməlimi qəbul edibsə, bu mənə daha dünya və içindəkilərdən daha sevimlidir. Eğer deyil bilsəm ki Allah məndən bir xardal dənəsi qədər, yəni bir toxum qədər əməlini qəbul edibsə, bu dünya və içindəkilərindən mənə daha xeyirlidir. Çünki bu deyərdi, bu ayı bunu dedikdən sonra, bu gözəl ifadəni işlətdikdən sonra deyərdi: Fə innallaha yaqul. Çünki Allah subhanahu teala buyurur: İnnemə yetekabbelullahu minel muttaqin. Allah müttəqilərdən qəbul edir. Və həmçinin Abdülaziz İbn Əbu Ravvad rahimehullah buyurur: Edraktuhum yectehiduna fil ameli salih. Biz onlara yetişdik, dərk etdik, onlar salih əməldə çalışardılar. فَإِذَا فَعَلُوهُ O əməli etdikdən sonra وَقَعَ عَلَيْهِمْ هَمُّ اَيُقْبَلْ مِنْهُمْ əmlə. Onlar əməli etdikdən sonra onlara belə bir his gələrdi ki, görəsən bunlardan, qorxu gələrdi, görəsən bunlardan əməl qəbul olunub, yoxsa yox. Zəkəruhu İbn Rəcəb fil Lataifil Ma'arif ve akhraca Asbahani Aqwam es-Sunnah fi Kitab et-Targhib ala Muallim İbn Fadl قال: كانوا يدعون الله عز وجل 6 أشهر أن يبلغهم شهر رمضان. Ve onlardan dedi ki onlar Ramazandan Allah'a dua ederdiler ki 6 ay Ramazana yetişsinler, çatsınlar. Ve yed'un Allah'a 6 أشهر أن يتقبل منهم. Ve hemçinin Ramazandan sonra 6 ayda Allah'a dua ederdiler ki Allah onlardan emellerini kabul etsin. Ve yaqrinul abdu duaahu bit-taqabbul. Ve hemçinin kul duasın qəbul olunması için istəməlidir. Bil istiğfar Rabbihi amma qasar. O da nə ilə olur? Kul etdiyi əməlində olan
baş verən təqsirətlərə görə Allahdan bağışlanma diləməsi, istiğfar etməsi ilə olur. Fəl istiğfaru xitamil amali salihat və tuxtamu bihi salah vəl hacc vəl qiyamul leyl fis sahar vəl majalisun nas. Və deyir ki, istiğfar salih əməllərlə xitam onunla xitam verilir. Necə ki, insan namazı bitirdikdə istiğfar edir, həcci bitirdikdə istiğfar edir və gecə namazını bitirdikdə istiğfar edir. Necə ki, insan ilk namazdan sonra başladığı zikir, əməl, istiğfar etməsi olur. 3 dəfə əstəğfirullah deməsi olur. Həmçinin həcdə və həmçinin də necə ki, Allah Subhanahu öz qulların vəsf edərkən buyurur ki, müstəğfirinə bil əshar, onlar səhər çağı istiğfar edənlər. Səhər çağı istiğfar edənlər. Və həmçinin, və şeyx buyurur ki, və həmçinin elm məclislərində, zikir məclislərində ən axırıncı bitilən söz Allahdan bağışlanmaq diləmək olur. Və bihi yənbəği ən yuxtəmə siyam Ramazan. Bu da xoşlanır ki, yaxşı olar ki, insan Ramazanı istiğfarla tamamlasın. Və innə aməlu salih azim. Həqiqətən bu böyük, salih, əzəmətli bir əməldir Ramazan orucu. Və mə'u qeyruhu minəl əməl muxtassa bir Ramazan. Və Ramazana bərabər neçə də başqa əməllər vardır. Və möminə yaraşan odur ki, burada olan qəflətdən, boşluqdan, səhvdən, böyük səhvlərdən bağışlanma diləsin, istiğfar etsin. Və ehtəcəbdən yazım istiğfar fi əxirihi. Və mömin mültəzim olma ehtiyaclıdır ki, bu ayın axırında istiğfar etsin. Kana Ömer bin Abdülaziz rahimallah halifetus salih ma'ruf. Abdülaziz bin Ömer rahimahullah salih xəlifə yazardı ölkələrə, əmsarlara yazardı ki, və onlara buyurur, əmr edərdi ki, ya'muruhum bi xitam Ramazan bil istiğfar. Onlara əmr edərdi ki, Ramazanı istiğfarla tamamlasınlar. Ramazanı Allahdan bağışlanmaq diləməklə tamamlasınlar. Həmçinin Hasan el-Basri rahimahullah deyərdi, əksiru min istiğfari fi buyutikum. Evlərinizdə istiğfarı çoxaldın. Və alə məvaidikum. Və həmçinin süfrələrinizdə istiğfarı çoxaldın. Və fi turuqikum. Yollarınızda istiğfarı çoxaldın. Və fi əsvaqikum və fi məcəlisukum. Əynəmə kuntum. Həmçinin bazarlarınızda, ticarət yerlərinizdə və məclislərinizdə istiğfarı harda olursunuzsa olun, istiğfarı çoxaldın. Allahdan bağışlanmağı çoxaldın. Fə innəkum mə tədrunə mətə tənzilul məğfirə. Siz bilmirsiniz ki, nə vaxtı məğfirət, bağışlanma eləcək. وذكره أبو فرج سوري أنه رأى في منام أبي الحسن ابن سكر. Əbu Həsən Sukari Suriy, Fərc Suriy xüsusunda görür. Əhədən salihinə minlə qurrasa, o salih bir kişiydi, bədə məqtihi, onu ölümündən sonra yuxusunda görür. Və həli və ziyyuhu salihun fəqalə ləhu əyyü əməl ənfə' və deyir, ən faydalı əməl hansıdır? Məsələn, məşə ənfə minə istiğfar əksər minhu və o buyurur ki, istiğfardan daha faydalı, orada istiğfardan daha faydalı, daha xeyirli bir şey yoxdur. Ona görə onu çoxald günah. Fəzulfü limən də'əllah və sələn yətəqəbbələ minhu. O kimsənin Allah xoş olsun ki, o həqiqətən də istiğfar duanı çoxaldır və onun əməllərinin qəbul olmasını Allahdan diləyir. Və istəğfiru müqirrən bi təqsirihi tami'an fi təcavüzi anhu ilə masirihi. Və o həqiqətən təqrir edərək, etiraf edərək, boyununa öz təqsiratın, əməllərdə olduğu, etdiyi boşluqları, tərk etdiklərini bacara bilib, etmədiklərinə görə Allahdan bağışlanma diləyir. Öz günahkarlığın, öz acizliyin, diləyir ki, Allah Subhanahu etdiyi boşluqlara görə, qüdrətində olub etmədiyi əməllərə görə onu bağışlasın və onu günahından keçsin. Ya bu həqiqətən də bu Ramazanı sonların, Ramazanı gözəl istiğfar ilə bitirmək bizlərə yarışan olar. Çünki həqiqətən də hər verdiyimiz sözlərə də görürsən ki, Ramazanda xilaf çıxırıq və əməllərimizi çox əmələ niyyət edib, lakin az əməllərə müvəffəq olduq. Və həmçinin də görürsən ki, bu azıqələr vaxtlarımız olur ki, azıqə vaxtlarımız olur ki, orada yaxşı ibadətlər edə bilərdik, edə bilməmişik. Ona görə də bu fürsət artıq bizim əlimizdən getməkdədir. Və Allahdan diləyirəm ki, Allah Subhanahu bizim
təqsiratımızdan keçdi. Ramazanda olan təqsiratımızı bağışlasın və bizi əff etsin. Və axiru davana velhamdülillahi rabbil alamin.